Aziz izleyiciler, gördüğünüz hanım Aliya Təmrazova illerdir bize müraciət edir, bizim şikayetidir. Hala Azadlık Gazeti çap olunanda dəfələrlə onun şikayetleri Azadlık Gazetinden çıkıyor. Sonra Azadlık Gazeti çapını dayandırandan sonra da bize müraciətler olur. Biz istər Facebook sayfasında, YouTube sayfasında onun çıxışlarını yayınlamışıq. Yeni növbəti dəfə bizə müraciət edib, başına gələnlərlə bağlı danışmaq istəyir. O dəfələrlə Respublika prokurorluğunda, şəxsən prokurorların qəbulunda, Daxili İşlər Nazirinin qəbulunda olsa da onun problemləri həll olundu. Bu dəfə fərqli rakursda Aliya xanımla söhbət etmək istəyirik. Lap ilk önə qayıtmaq istəyirik. Yəni bu hadisələrin baş verdiyi 12 il əvvələ. Hadisələr necə olub? Sizi necə ilk dəfə psixoloji xəstəxanaya salmaq istəyirlər? Kim salmaq istəyir? Bununla bağlı başlayırız. 19 sentyabr 2010-cu ildə 9-cu polis bölməsinin sahə müvəkkili Barat Novruzov evimə zəng edərək məni bazar günü saat 12-də məntəqəyə çağırdı. Maraqlandım ki, nədir məsələ? Deyir ki, it kiminsə üstünə hürüb, o da şikayət edib. Dedim, yaxşı, ayın 19-cu saat 12-nin yarısı mən blokun qarşısından küçəyə çıxarkən gördüm, təcili tibb yardım stansiyasının maşını dayanıb. 3 həkim, Həsən Sultanzadə mənim doğma oğlumdur, 3 yaşından atasız böyülmüşəm. Əmsi oğlu, bir də oğlum dayanıb. Əlimdə də it var idi. İti alandan sonra bu həkimlər üstümə hücum edib, məni bastılar təcili tibb yardım stansiyasının maşına və apardılar Meşdəqatı bir sayılı psixiyatriya xəstəxanasına və o uzun müddətdir ki, demək istəmirəm orada. Məni başım yerləşdirdilər gerontologiya şöbəsində xəstələrlə bir yerdə. Demək, heç bir sənəd sübut olmadan. Demək, buyurun, akt var. 2010-cu ildən başlayaraq 2012-22-ci ilə qədər qonşular və zəq təsdiq edir ki, bu adam bizi ilə yaşamayıb. Demək, Həsən Sultanzadə yanvar 2007-ci ildə evlənəndən sonra çıxıb gedib arvadının həyat yoldaşının evinə yaşamağa. Çünki burada iki xəstə var idi. Bir mən, bir də anam insult xəstəsi var idi. Və onlar kim maraqlı deyildi də, cavan adamdılar. Demək, siz demək, Həsən Sultanzadə mənzillərimi, şəxsi əşyalarımı ələ keçirmək məqsədi ilə məni dəli kimi qələmə verərək, mənə şər böhtan atıb bu adam. Bu yazıb ki, mənim anam cəmiyyət üçün təhlükəlidir. Prokuror hara baxır? Bu adam yazır ki, mənim fiziki fəaliyyətim, qabiliyyətim yoxdur. Məhkəməyə verir, qəyyumluq öz üzərimə getirmək istəyir. Siz xəstəxanaya yerləşdirdiniz. Xəstəxananın rəisinə bağlı nə oldu? Məsələ oradadır ki, bilirsiniz, nə olacaq? Əvvəla onun, mən sual verirəm prokurorluğa ki, niyə məni Meştağaya aparıb? Axı, şəhərin mərkəzində iki sayılı ruhi həsəb xəstəxanası da var. Düz demirəm. Niyə Meştağaya? Çünki orada onun indi Allah kilsin günahından cavan adam idi. Bir il keçmədi, rak oldu, öldü. Həsən Sultanzadənin Rauf Ələsgərov kimi dostu var idi. Və məsələ ondadır ki, bu növbətçi həkim Həsən Qasımov məni qəbul etmək istəmirdi. O Ağasən Rasulov onu çağırandan sonra o məni qəbul elədi. Bu baş həkim Ağasən Rasulov. Yəni o gündən bu günə kimi, o gündən bu günə kimi bu Həsən Sultanzadənin cinayətlərini örtbasdır etdikcə, indi mən deyəcəm bu adam kimlərin göstərişi ilə bu silsilə cinayətlər törədir. Silsilə cinayətlər. Görün nə qədər indi sənədlər göstərəcəyəm. Demək bu hələ 2010-cu ildə mənim qohumlarıma, dost tanışlarıma, öz dostlarım deyib ki, məni Kəmaləddin Eydarov, Mahir Muradov, Fuad Ələsgərov tapşırıb. Mahir Muradov Fuad Ələsgərovla dostdur. 2011-ci ildə Fuad Ələsgərovun mavini Gülnar Rasulova mənə dedi ki, telefon danışıqlarım zamanı dedi, Aliya, sənə yalnız prezident və Mehriban xanım köməkli eləyə bilər. Demək, görün bu adamın qarşısında kimlər durur da, arxasında da. 3 fevral 2016-cı ildə baş prokurorun o qaniçən Rüstəm Musubov birinci mavini məni qəbul edəndə mənim şahidlərim var, orada şahidlərim vardı. Qayıdıb dedi ki, sənin qovumun yoxdur, getdi də ona.
Demek o kimi nəzərdə tuturdu? Mehriban xanım Aliyevanı. Yani bizim gücümüz çatmır da Fuad Ələsgərova və digərlərinə. Getdi Mehriban xanım Aliyeva. Hələ 2011-ci ildə Bakı Şəhər Sabit Prokuroru Əziz Seyidov məni vəkilimlə qəbul etdiyi zaman bizə dedi ki, həkimlərin cinayətini Oqtay Şirəliyev örtbasdır edir. Sabahiran prokurorunun cinayətlərini Natiq Əsədov, Şirxan Adıgözov, Kemaləddin Heydarov, Mahir Muradov, Faiq Tağcadə. Məhkəmə ekspertiza mərkəzinin direktoru Fuad Cavadov və onun ekspertlərinin saxta akta, saxta imzalarına külli miqdarda rüşvət alıb Fuad Fikrət Məmmədov ördü. Hamısının qabulunda olmuşam, hamısının. Ən maraqlısı odur ki, Kemaləddin Heydarov deyir ki, pul problem deyil, qızılları neynirsən. Mahir Muradov deyir ki, oğlumu çağırdım, dedim ki, anovun pullarını, qızılarını qaytar. Hindiyə qədər prokurorluq, bir baxın, bu suala da cavab verə bilmirləri. Cinayət 19 sentyabr 2010-cu ildə baş verib. Məni o günü oğrayıb aparıb Meşləqadakı bir salib psikiatri xəstəxanasına yerləşdirəndən sonra bu adam öz həyat yoldaşı ilə, fövqəladə hallar texnikası ilə, baxın, Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyindən məktub almışıq. Yəni, Həsən Sultanzadə Fövqəladə Hallar Texnikası ilə evimə girib. Mənim də anam insult keçirmişdi. Yəni, yataq xəstəsi idi, amma ağlı başında idi. Yəni, demək istəyirəm ki, və o günü də evimdən oğruq olub. Demək, 20 sentyabr 2010-cu ildə şöbə müdiri Gülzar Abdullayeva, psixiatri xəstəxanasının şöbə müdiri birinci gün işə çıxanda mənə dedilər ki, biz müayinə zad eləyəcək. Dedim ki, mən sizin xəstəniz deyiləm. Dedi ki, prostini atın onun başına, iynəsini vuraq. Mən doğrusu qorxdum. Dedim, getdim o şöbə müdürünə, dedim ki, mən bir möhtəbər xanımın qovmuyam. Aha, gördüm, o qorxdu, dedi, hə, yaxşı. Qaçdı, getdi. Bir 15 dəqiqədən sonra gəldi, dedi ki, Ali xanım, sizi sabah buraxacaqlar. Komissiya olacaq, yəni 21-də. Komissiya olacaq, buraxacaq. Yəni, mənə heç bir müayinə zad keçirmədilər. Amma bunlar psixiatrdırlar da, baxan kimi bilmirlər, dəli kimdir, ağıllı kimdir, ya da sağlam kimdir. Və şeydi, adı nədir? Boş, məni 21-də buraxdılar. Komissiya oldu, şeydir, adı nədir? Çox maraqlı haldır ki, o baş həkim Ağasən Rasulov görün mənə nə sual verir. Siz oğlunuzla niyə deyib yola gedmirsiniz? Mən də qayıdıb Rusçan dedim ki, çujay isim yap, tömniliz. Mən bir söz deyəcəm, o da başqa söz. Siz onsuz da bilməyəcəksiniz kim bizdən düz danışır, kim də yalan danışır. Demək, ona yalan məlumatlar verib də, Həsən, yəni ki, belə. Həm də mən o hindiyə qədər bu suallar da cavab verə bilmirlər. Əgər mən dəli idimsə, psixiatri xəstəxanasına malicə olunmalı idimsə, Həsən Sultanzadə bu 27 il bizi ilə yaşayıb, anamla mənimlə. Heç bir problemimiz olmur. Necə olur ki, bu arvad alandan sonra mən dəli oluram? Hə? Özü də birdən-birə dəlixanaya niyə? Psixiatr var, nevropatolog var, dispanser var. Özü də məndə sənəd var ki, mən heç dispanserdə də uçotda, zatda da olmamışam. Yəni, boşum, 21-i gəldim evə, gördüm, aha, evim talanıb. Anam dedi ki, pəs Həsənlə arvadı, səhərə qədər deyir, spalinanın işığı yanırdı. Pulları, qızılları, evlərinin sənədlərini. Sonra şeydir, evlərinin sənədlərini, məhkəmə sənədlərini. Bir baxın, hansı oğruya mənə məxsus Həsən Sultanzadənin iki toy kaseti lazımdır. Onu da oğrayıb aparmışdılar. Evlərinin sənədlərini oğrayıb aparmışdılar. Və hansı oğru əmlak komitəsinə gedib pul verər ki, Aliyyə xanıma şeydir, evlərinin sənədlərini verməyin. 8 ay bizi vəkillə getdik, müraciət elədik, vermədilər. Əmlak komitəsini verdik məhkəməyə və ona sonra biz o sənədləri əldə elədik. Demək, məsələ ondadır ki, mən 10 il ərzində Fuad Ələsgərovun hər ayın birində qabuluna gelmişim. Onun da əməkdaşları Əlidir, Nazim idi, Ceyhun idi və digərləri. Həmişə deyirlər, Ali xan, biz məruzə eləyirik. Pəs, cənab prezident deyir ki, dövlət məmurları dövlətə xidmət eləməlidirlər. Pəs, adı nədir, mənim administrasiyama müraciət eləyin. Süleyman İsmayılovla da dəfələrlə telefon danışıqlarım olub. Bu yaxınlarda onun köməkçisi Əjdərlə danışanda qulağıma ad boy verir. Abala, mən sənin atolun xarabasına müraciət eləmirəm. Mən prezident administrasiyasından müraciət eləyəm. Hindiyə qədər bir dənə ərzəmlə
22 mindən çox mən prezidentə ərizə yazmışam. Sənədlər təqdim eləmişəm. 16 min ancaq baş prokurorluqdadır ha. 16 mindən çox baş prokurorluqdadır. Yəni indiyə qədər bir dənə ərizəmə cavab verilmir mənim. Kim demək, əgər mənim evimdə oğruq olubsa, mən nə etməli idim? Mən polisə müraciət eləməli idim. Düzdür? Getdim polisə vəkilimlə. Biz adı nədir? Ərizə yazdıq, elədik. Bir il ərzində nə gəlib paxş keçirdilər, nə gəldilər, izlər getirdilər. Heç nə eləmədilər. Yazırıq, bildi, gedirik o prezident aparatına, baş prokurorluğa, Bakı şəhər prokuroruna. Ki, pəs, abala, cinayət baş verib. Pəs, siz nə eləmirsiniz, nə cinayət işi açmırsınız, nə gəlib baxmırsınız, izlər getirmirsiniz, nə? Qaydır bu şeydir. Bir ildən sonra, yəni 12 dekabr 2011-ci ildə, baxın, 19 sentyabr 2010-cu ildə oğurluq baş verib. Cinayət işini açıblar 12 dekabr 2011-ci ildə. Özü birinci cinayəti nə ilə açıblar? O, mənzilimdə oğurluqla. Belə çıxır ki, mən evdə ola-ola oğurluq baş verib. Görün, bunlar nə oyunlardan çıxırlar. Bunun da başında Fuad Ələsgərov durur. İndi 3 ildən sonra, 146.2 və 313 maddəsi ilə, yəni məni qanunsuz psixiatriya xəstəxanasına yerləşdirməyimlə bağlı 20 sentyabr 2013-cü ildə. Bu necə olan şeydir? Demək, Fuad Ələsgərovun göstərişi ilə bu cinayətlər ilk gündən ırt basır edilir və bugünə kimi nə üzləşmələr aparılır, nə ifadələr alınıb, nə imza nümunələri getirib, nə şahidlər, ümumiyyətlə, heç bir istinad hərəkətləri aparılmıyıb, amma 10 il ərzində 9 dəfə prokurorun qərarı ilə qonulub. İş materiallarına baxanda, sənədlərə baxanda, bu sənədlər içərisində qəribə bir sənəd bizim gözümüzə dəydi. Fövqəladə Hallar Nazirliyi Kəmaləddin Heydərova sizdən kömək istəyir oğlunuz. Dediyiniz kimi oğlunuz Gömrük Komitəsində işləyir. Nəyə görə o Fövqəladə Hallar Nazirliyinə sizin xəstəxanaya yerləşdirilməyiniz üçün müraciət edir? İndi deyəcəm. Demək, hələ 2010-cu ildə Bakı şəhər sabiq prokuroru Əziz Seyidov bizə demişdi ki, mənə vəkilmə ki, biz həkimlərin arxasında Oqtay Şirəliyevdir. Gedir onun qabına. İlk gündən bu Səbəyran prokuroru var idi, Görbəgör Şirxan Adgözalı və indi hal-hazırda Natiq Əsədovdur. Bunlar da hələ baş prokurorun, ərazi prokuroru İsrafil Məmmədbəyov məni vəkilimlə qəbul etdiyi zaman dedi ki, Şirxan Natiq Əsədindən, Həsən Sultanzadədən pul alıblar, bizi salıblar zibilə. Hələ belə. Demək, Kəmaləddin Heydərovun dostu idi, o Görbəgör və Kəmaləddin Heydərovun göstərişi ilə onların cinayəti, korrupsiya faktı ört bastır edilirdi. Hətta bu adamlar 20 fevral 2014-cü ildə məni ikinci dəfə uğratdırıblar. Prokuror, Səbəyran prokurorunla Natiq Əsədov. Demək, bu cinayətin arxasında mənə hüquq mühafizə və prokuror orqanları Nazim Abbasov istintaqa nəzarət idarəsini deyib ki, Kəmaləddin Heydərovun qabuluna ged, onun mavini Qabil Qasımı dedi ki, Mahir Muradovun qabuluna ged, orada prokurorlar təşkilat analitik idarəsinin prokurorları Rövşən Əliyev, Rövşən Əhmədov demişdi ki, Faiq Tağzadənin hər biri ilə görüşmüşəm. Respublikada elə bir dövlət məmuru yoxdur ki, Yaqub Eyyubovdan başlayaraq Mədəd Quliyeva qədər hamısı ilə görüşmüşəm. Hamısı ilə. Hamısı da bilir ki, bu cinayətin arxasında Fuad Ələsgərov, Oqtay Şirəliyevin, Kəmaləddin Heydərovun, Mahir Muradov, Faiq Tazə, Fikrət Məmmədovun göstərişir, bu cinayəti ört basit edirlər. Demək, hələ ondan başqa, siz bir baxın, görün, bunlar nə oyunlardan çıxırlar. Demək, Həsən Sultanzadə məni dəlixanaya yerləşdirməklə yazırlar, baxın, psixiatriya xəstəxanasının baş həkim əvəzi, o Rauf Ələsgərov, yazır ki, sizi əsasən oğlunuzun ərizəsi əsasında. Buyurun, Səhiyyə Nazirliyindən yazırlar, Leyla Seyidbəyeva, sonra Poladov, buyurun, baxın, Poladov, görün, 2010-cu ildən 2017-ci ilə qədəri, yazır ki, əsasən oğlunuzun ərizəsi əsasında. Yəni ki, Həsən Sultanzadənin tək, buyurun, Leyla Seyidbəyeva yazır ki, oğlunuzun, bura baxın, oğlunuzun ərizəsi əsasında.
Mən də müraciət elədim Səhiyyə Nazirliyinə ki, xahiş edirəm, mənim oğlumun psixi durumu ilə məşğul olun. Mənə yazdılar, baxın, ya bu adam könüllü deyir, gedməlidir psixiatrın qabuluna, ya da məhkəmənin qərarı olmalıdır. Pes, o necə olur ki, məni məhkəmənin qərarı olmadan bir dənə tək Həsən Sultanzadənin ərzəsi ilə dəlixanaya yerləşdiriblər? O necə olur? Özü də şöbə müdiri, bir baxın, Gülzar Abdullayeva, Yasamal rayonu məhkəməsində təsdiq edir ki, məni oğlumun ərzəsi əsasında və o ərzə şeydir, xəstəlik tarixçəsində var. O xəstəlik, o şeydir, arayış yoxa çıxır ərzə. Buyurun, akt peydə olur. Aktı da ona baxın, 16 sentyabr yazıblar, getiriblər. Şeydir, bunu da təcili tibb yardım stansiyasının briqadiri Aynur Aşurova evində yazıb verir Niyaz Quliyevlə Həsən Sultanzadəyə. Demək, şeydir, Ədliyyə Nazirliyinin xəçunasılıq ekspertizi yazır ki, burada 16 idi, bizdə var. Ona baxın, ortada yadlarından çıxıb 16 rəqəmi 19 eləyə bilməyiblər. Həm də Həsən Sultanzadə, görün, dövlət məmuru, həm əmsi oğlunun, həm də həyat yoldaşının imzalarını saxtalaşdırır. Bu cinayət deyil, hə? Baxın, baxın. Həsən Sultanzadənin həyat yoldaşı, Ağayev Məlahət, buyurun. 6 fevral 2012-ci ildə Sabah rayon polis idarəsinin müstəntiqi Raqib Şərifov evində olur onun və onun imza nümunələrini getirir, ifadələrini, rəqəm və xətt nümunələrini getirir. Mən onları da qoyum. Əsas imzadır. Burada baxın, burada baxın görün nədir. Burada baxın. Oğlunuz harada işləyirindi? Bu yaxınlarda Dövlət Gömrük Komitəsinin general mayor idi də, Kənan Məmmədovu cinayət məsuliyyətinə cəlb elədilər. Bu da Kəmran Məmmədovun mavinidir. Ondan başqa, bir baxın, mən şikayət eləyirəm, bu cinayətkarı getirib, inspektordur, elədilər müstəntiq. Zakir Qaralıb, buna baxın. Ana, hara qoydum onu burada da. Zakir Qaralıb qabulunda olarkən, onu indi mən göstərəcəm sizə. Zakir Qaralıbın qabulunda olarkən, mən ona sənəd göstərdim. Zakir Qaralıb o sənədin qarşısında aciz qalaraq, ona baxın, mənim yanımda Nazim Abbasova dedi ki, o şərəfsiz orada işləməməlidir. Mənim adımdan şəxsi imzasıyla, buna baxın, şəxsi imzasıyla Dövlət Gömrük Komitəsinin sabiq sədri Aydın Əliyeva məktub göndərir və onun məsələsini qaldırır. Həsən Sultanzadənin tutduğu vəzifəsində qalıb-qalmaması məsələsini qaldırır. Bu məktubundan sonra Həsən Sultanzadənin vəzifəsini böyüdüb edirlər İstintaq İdarəsinin rəis mavini. Ondan başqa, bu ki, oğruq oldu mənim evimdə. 2012-ci ildə mənlə vəkil, ona baxın, 29 aprel 2012-ci ildə Elmar Cəmalovun qabulunda olmuşuq. Elmar Cəmalov onda Zakir Qaralıbın mavini idi. Hal-hazırda baş prokurorun Kəmran Əliyevin ikinci mavinidir. Və bizə məktub yazdı ki, Həsən Sultanzadənin evində axtarış haqqında Nəriman rayon məhkəməsinin qərarı ilə onun evində axtarış və götürmək haqqında qərar var. Nə oldu? O qərar niyə icra olunmadı? Hə? Əgər bu oğru deyilsə, onun evində axtarış haqqında niyə qərar var? Demək, 12 ildir ki, nə məni psixiatriya xəstəxanasına yerləşdirənlər, nə mənim evimdə oğruq edənlər. İndi məsələ ondadır ki, mənim 77 yaşı var, mənim səhhətimdə problemlər var. Üzr istəyirəm. Hər iki diz qapaqları dəyişməlidir. İndi imkanım yoxdur, hamısını oğruyub aparıb. Müraciət eləmişim, deyil, mənim imkanım yoxdur. Necə yəni imkanı yoxdur? İki dənə mənzili var, gedib qalır kvarçinat. Nəysə. Məsələ ondadır ki, mən yenə də prezidentə müraciət edirəm. Hə, ondan da başqa bir də onu demək istəyirəm ki, demək 2014-cü ildə ilk gündən bu cinayəti maddi marağı olan Sabahiran prokuroru Şirxana Gözəlovda Natiq Əsədir. Mənim və vəkilimin xəbəri olmadan, bir baxın, hətta Sabahiran prokurorunda cinayət işi olmadığı halda mənim işimlə bağlı. Məni ikinci dəfə, ona baxın,
İkinci dəfə məni küçədən oğruyub, Natiq Əsədovun göstərişi ilə 9-cu polis bölməsinin tədqiqatçısı Fazil Mahmudov, sahib Seyidov və YPX işçisi Azad Rızayev. Aparırlar yenə də Meştağlayan bir sayılı psixiatriya xəstəxanasına, amma qərar var. Lakin bu qərardan nə mənim, nə də vəkilimin xəbəri yoxdur. Demək, görün, məhkəmələr nə gündədir? Sabah Yoranın məhkəməsində mən 36 məhkəməyə, 36 dəfə məni məhkəməyə verib, Həsən Sultanzadə. 36, dəlini 36 dəfə məhkəməyə verərlər. Bu prokuror hara baxır? Bu qədər cinayət, buna niyə bu qədər imkan verirlər ki, bu silsilə cinayətlər törətsin? Yeni baş prokurorun qəbulunda olmuşsunuz? Yox, indi mən o günləri ayın 3-ü iyun 2022-ci ildə Mavini, Elçin Məmmədov məni qəbul elədi. Biabırçılıq haldır. Qayıdır mənə deyir ki, hər ailə üzvü öz ailə üzvünü dəlixanaya yerləşdirə bilər məhkəmənin qərarı olmadan. Bu adamın ümumiyyətlə heç psixiatri haqqında qanunlardan xəbəri yoxdur. Həm də görün nədir, cinayətkarları cəlb etmək müddəti keçib. Ay başa dönüm, qərar qəbul elə, ver mənə qərarı ki, bu cinayətkarları cinayət məsuliyyətini cəlb etmək müddəti keçib. Düz demirə, hə? Hə? Sözdə nə işləyirsən mənə? Əgər qərar varsa, ver də o qərarı, niyə vermirsən? Üzr istəyirəm, 3 dənə sənəd göstərdim mən İlçin Məmmədova. Əsli mənada durdu, qaçdı. O 3 dənə sənədə cavab verə bilmədikdə, özdə mən hiss elədim ki, bu mənim məsələmlə və sənədlərlə tanış olub. Qaçdı. İndi son müraciətiniz nədir? Kimlərə müraciət edirsiniz? Sözünüz kimədir? Mən müraciət eləmişəm prezidentə dəfələrlə. O səbəbdə sosial şəbəkələrdən. Mən başa düşmürəm, bu prezident deyir ki, mən hər bir vətəndaşın prezidenti və qarantıyam. Ay prezident, sən necə qarantsan ki, sənin vətəndaşı 77 yaşında qadını 2 dəfə küçədən uğrayıblar günün gün orta çağında. Dəlixanaya yerləşdirirlər. Fuad Ələsgərov da bu cinayətlərin başında durur. Necə, 22 mindən çox məktub edir, get soruş o Fuad Ələsgərovdan, bir də Süleyman İsmailovdan. Tələb elə qoy sənə o sənədləri təqdim eləsinlər, mən onlara təqdim etdiyim sənədlərə. Bəsdir də, ay cənab prezident, bu vətəndaşları aşağıladın, ələ saldın, axmaq yerini qoydun, aldatdın, bəsdirində. İndi signal, nə qədər signal? 13 il, 19 sentyabr 13 il olacaq.